Şair dostum, əziz qardaşım Ruslan Eldarlı'nın qələmə aldığı gözəl bir şeiri şeir sevərlərin diqqətinə çatdırıram. Şair yazır ki, düzlük düz olanın ləyaqətidir. Əsl insanlığın öz ülfətidir. Mərdin harda olsa sözü qətidir. Həqiqət ucalar düz olan yerdə. Axırı puç olar saxta üzlərin, yalan söhbətlərin, yalan sözlərin, şirin gülüşlərin, ala gözlərin, qəmzəsi gözəldir naz olan yerdə. Həyatı mənasız edən yalandır, vəfalı vəfasız oduna yandı. Müxənnətin gözü əfi ilandır, daim yuva salar iz olan yerdə. Ruslan, imansızın qəlbi saxtadır, pisliklər könüldən çox uzaqdadır. Xoşbəxtlik düz ömür yaşamaqdadır. Aləm cənnət olar yaz olan yerdə. Aləm cənnət olar yaz olan yerdə. Mərdin harda olsa sözü qətidir. Həqiqət ucalar düz olan yerdə. Həqiqət ucalar düz olan yerdə. Allah şairə can sağlığı versin, dinləyənlərə də onunla bərabər.